Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Burası havalandı. Mən keçərkən, evlə gedərkən mən burada bəzi şeylərlə tanış oldum və bu şeyləri də sizlərin də tanış olmağını istəyirəm hal-hazırda. Buyurun, Ulu Öndərimizin şəkili olan kitablar, dəftərlər, iş dəftərləri, məktəb kitabları, dərsliklər, test bankı hissələri, Təhsil Nazirliyinin verdiyi bəzi kitablar, ən azından bunlar burada olmamalıdır və burada bəzi şeyləri mən götürüb sadəcə qırağa qoydum. Generallarımıza aid olan papaq, üzərində olan şeyləri çıxarmışam, hərbi rütbələr zibilli ərazisindədir. Bunlar da bu kitablar dərsliklərdir, dərs kitablarıdır. Bunların da bura atılmağı fizikadan testlər, dərslər. Ən azından bunu bura atılması olmaz. Çünki ulu öndərimiz onun sayəsində biz bu yerə gəlib çıxmışıq. Bu kitabları, baxın, zəhmət olmasa, qədim dünya tariximizin kitabları, baxın, zəhmət olmasa, xalq yaşlarında döyüşlər, baxın, cənab prezident, ulu öndərimizin şəkilləri olan bəzi şeylər, baxın, bunlar. Bu şeylər faktiki olaraq buradadır. Bu da 28 nömrəli məktəbdir. 28 nömrəli məktəbdən atılmış olur. Bunlar yəqin ki, çox güman ki, bura